Yaşasaydı 60 yaşa olacaktı gözəl xanımın. Bacısı Şirin onun vaxtsız ölümünə hələ də inana bilmir. Hər gün, hər saat onun üçün darıxdığını deyil. Bəs gözəl bayramlı kimdir? Yağışlı havada bu meydana toplaşan bütün insanları böyük sevgi ve saygı ilə salamlayıram ve her birinize eşk olsun deyirəm. Gözəl bayramlı 1980-ci illərin sonunda başlayan xalq hərəkatına qoşulub Azərbaycan Xalq Cəbhəsi Partiyasının təşkilat şöbəsinin müdiri, sonra isə partiya sədrinin müavini olub. O keçmiş siyasi məhbus, ictimai siyasi fəal idi. Gözəl bayramlı 2018-ci ildə qaçaqmalçılıqda təqsirli bilinərək 3 il azadlıqdan məhrum edilmişdi. O bu ittihamları rədd edirdi. Həbsini siyasi fəaliyyəti ilə əlaqələndirirdi. 2019-cu ilin martında Gözəl bayramlı əfsərən camı ilə azad olundu. Ancaq onun ömrü həbsdən sonra çox sürmədi. O 2 il əvvəl xərçəng xəstəliyi nəticəsində vəfat etdi. Bacısı ailənin 7-ci övladı olan Gözəl Bayramlını dürüst, mərd, əqidəsindən dönməyən bir insan kimi xatırlayır. Gözəl xanım çox yaxşı bacı idi. Çox belə savadlı, dərrakəli, uşaq vaxtından elə böyümüşdü. Hamıya yanan, qohum, əqraba. Özü də belə baxanda gözələ deyərdiniz ki, siyasətçidir da, bu belə ayaq üstə gedib gələn xanımdır. Bacarıqlı, mətbəxi belə yaxşı bilən. Elə bil ki, o getdi, məni də özümdən bara-bara apardı. Təsəvvür eləyin, mən bir il 7 aydır depresiyadan çıxa bilmirəm. Gözəl Bayramlının bacısı deyir ki, həbs həyatı onun səhhətinə ciddi zərbə vurmuşdu. Düzgün adam idi. İstəyirdi hər şey belə düzgün olsun. Hamım onu kimi düzgün yaşasın. Apardılar, çər saldılar. Günahsız bir insanı. Girov saxladılar. Neçə dəfə müraciət elədim. Dedim, xəstədir bu. Bunu buraxın bir qadını çər salmaqla əlinizə nə keçəcək? Bir qadın öldü, əlinizə nə düşəcək? Atam o evə gələnə kimi içəri girmirdi. Elə bir gözəl 9 saat 9-da əlməlidir, 8-də gəlir, da belə işlə gəlmədi. O içəri girənə kimi sərdarım deyirdi, gəlmədi. Sərdarı gözləyirəm. Gözəl bayramının məsləkdaşı, siyasi fəaliyyət meydanlarında onunla birlikdə olan Səadət Cahangir idi. O, Gözəl xanımı Azərbaycanda ən fəal qadın liderlərindən biri kimi xatırlayır. Gözəl xanım Azərbaycanda qadın liderlərindən ən fəalı idi və mən düşünürəm ki, son 30 ildə Azərbaycanda gedən demokratiya mübarizəsində Gözəl xanım öz möhürünü vurmuş bir qadındır. Aksiyalarda, mitinglərdə demək olar ki, təşkilatçılardan biri olurdu və ən birincilərdən olurdu. Bir çox aksiyaların elə təşkilat komitəsində rəhbəri olub. Gözəl xanım yəni Azərbaycan üçün hər şeyini, şəxsi arzularını, şəxsi həyatını qurban vermiş bir adamdır. İnanıram ki, onun adı tarixdə həmişə yaşayacaq bir qadın lider olaraq. Səadət Cahangir deyir ki, Gözəl Bayramlıdan cəsarətliyi öyrənib. O, heç bir təqiblərdən, təziklərdən qorxmadı, əyilmədi, sınmadı və öz getdiyi yolda da, mübarizə yolunda da həyatını itirdi. O, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlinin müavini olub. Bütün tədbirlərdə, mitinglərdə AXCB sədrini müşayiət edirdi. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri müavini Seymur Həzi qeyd edir ki, Gözəl Bayramlı Azərbaycanda prinsiplərindən vaz keçməyən, həqiqətindən geri çəkilməyən bir insan idi. Bugünə qədərki tariximizdə, müasir tariximizdə Gözəl xanım ən prinsipial qadın siyasətçi kimi bizim yaddaşımızda var və sözün açığı bunun tarixdə də belə qalacağına da İnanıram, çünki onun həyat yolu 89-cu ildən, 88-ci ildən bu prosesə başlaması xalq hərəkatı ilə birlikdə və həbslə nəticələnən bir mübarizə kulminasiyası və orada onun bilirsiniz ki, bir xəstəliyə düşər oldu və
həyatının son anına qədər də mübarizədən geri çəkilmədən davam elədi. Dilavə Əliyev adına Qadın Hüquqları Müdafiə Cəmiyyətinin sədri, hüquq müdafiəçisi Novella Cəfəroğlu isə qeyd edir ki, Gözəl Bayramlını daim müdafiə edib və onun həbsdən azad olunması üçün mübarizə aparıb. Mübariz qadın idi. Çox mübariz qadın idi. Biz onun mitinglərdə çıxışını, biz onun bu bütün ən o çətin məqamda qabaqda olduğunu görürdük. Həmişə də müdafiə edirdik. Çünki onu bir neçə dəfə həbs eləmişdilər, bir günlük, iki günlük. Onların həmişə biz onların yanındaydıq, həmişə onu müdafiə edirdik. Gözəl Bayramlı demokratik dəyərlərin hakim olduğu bir cəmiyyətin qurulmasını istəyirdi. O, bu amal uğrunda mübarizəyə ömrünün son gününə qədər sadiq qaldı. Düşər yanğın oxları, içimdə külü çıxar. Bu dava ant davası, kim sağ, kim ölü çıxar. Bir acı sürgündəyəm, könlüm davada dostum. Nə bu savaş bitər, gəl, nə bu sevda dostum.